Reala baxırsınız, Ağdamdan Pənahəli xanın sarayından sizi salamlayırıq. Azərbaycan ən yeni tarixini yaza-yaza elə köhnə tarixinə də nəzər salır, həmçinin tarixini təkrarlayır. Elə Azərbaycanın Qarabağ ərazisində, ələxsus da Ağdam ərazisində ermənilər tərəfindən dağıdılmış və yer üzündən silməyə çalışdıqları abidələri haqqında elə Ağdamın özündə Ağdamlı müəllimlə söhbət eləyəcək. Xoş gördük və müsahibim Bakı Dövlət Universitetinin müəllimi Buran Əzizdir. Xoş gördük sizi və azad edilənən sonra bu ərazilərə ilk səfərinizdir. Bu münasibətlə sizi təbrik edirik və çox istəyərik ki, həm tarixə nəzər salaraq, həm də bugünü ilə bağlı bizim Pənahəli xanın sarayı, həmçinin Ağdam ərazisində olan digər tarixi abidələr barədə fikirlərinizi bildirəsiniz. Təşəkkür edirəm. Əvvəla mənə bu şərait yaradanların hər birinə minnətdarlığımı bildirirəm. Çox ülvi, sözlə dilə gətirilməyən bir hissdir. Çünki indi əyləşdiyimiz bu ərazi hər bir Azərbaycanlı üçün, vətənini, onun tarixini sevən insan üçün, o cümlədən Qarabağlı və Ağdamlar üçün ən müqəddəs tarixi yerlərdən birində əyləşmiş. Bilirsiniz, əvvəla Ağdam və bütövlükdə Qarabağ ərazisi çox qədim insan yaşayış məskənlərindən biridir. Dünyada insan yaşayışının yarandığı, inkişaf edib müasir mərhəliyə gəldiyi o təkamül tarixini öyrənən ərazilərdən biri Ağdamdır. Bu ərazidə təxminən 70-ə yaxın müxtəlif tarixi abidələr olmuşdu. Bunların içərisində 3 abidə, İlanlı Təpə, Leyla Təpə və Qutlu Musa oğlu türbəsi vaxtı ilə UNESCO-nun maddi mədəniyyət abidələri sırasına daxil edilərək qorunması zəruri olan abidələrin siyasına daxil edilmişdi. Sizə deyim ki, təəssüf ki, o vaxt UNESCO bunu nəzərə almayıb, amma bugün əyləşdiyimiz bu ərazi əhəmiyyət baxımından onlardan geri qalmır. Doğrudur, Ağdamda Üçoğlan Təpə, Çalağan Təpə və s. kimi qədim yaşayış yerləri olmuşdu və bu yaşayış yerləri 8000 il bundan əvvəl bu ərazidə xüsusilə Enyali, Tunç, Son Tunç, Erkən Dəmir dövründə ardıcıl olaraq insan yaşadığını sübut edir. Buradan arxeologlarımız tərəfindən tapılan maddi mədəniyyət abidələri də onu sübut edir. Bunlar hamısı çox böyük əhəmiyyətə malikdir. Amma bu yerin əhəmiyyəti xüsusilə ondadır ki, əvvəla Səfəvi dövləti, o cümlədən Əfşar imperiyası dağıldıqdan sonra torpaqlarımızda 20-yə qədər müxtəlif xanlıqlar yaranmışdı. Bu xanlıqların hamısı əvvəllər o ərazidə birincisi mövcud olan şəhərlər ətrafında yaranmışdı. Hansı ki, bu şəhərlər orada iqtisadi, siyasi, mədəni mərkəz rolunu oynamışdı. Amma Qarabağ xanlığı belə hazır şəhər ətrafında yaranmayıbdı. İkinci, bu xanlığın özəlliyi ondan ibarətdir ki, o xanlıqları yaradanların hər biri, demək olar ki, Nadir Şahın vəfatından əvvəl o ərazinin idarəçisi olan adamlara həvalə olunmuşdu. Və ona görə də bu Əfşar imperiyası dağıldıqdan sonra orada öz hakimiyyətlərini yaratmaq onlar üçün çətinlik törətmədi. Amma yeganə xanlıqdır ki, əvvəllər bütövlükdə Qarabağın idarəçiliyi Pənahəli xana və onun nəslinə həvalə olunmamışdır. Sadəcə olaraq, Pənahəli xan o qədər cəsarətli, qoçaq, qorxmaz igid adam olmuşdu ki, hətta Nadir Şahın yanından imtina etdikdən sonra qardaşı öldürüldükdə və onu da yenidən eşək ağası vəzifəsinə dəvət etdiklərdən sonra o bundan imtina edərək Qarabağa gəlmiş və Nadir Şahın vəfatından sonra burada Qarabağ xanlığını yaratmışdı. Məsələ burasındadır ki, bu xanlıq Qarabağ bəylərbəylinin ərazisində yaranmışdı. Bütövlükdə Qarabağ bəylərbəylinin ərazisi Qırmızı körpüdən o tərəfə dəmir şəhsənli, bir tərəfi gedib Mehri, Sisyan, digər tərəfi isə Su Qovuşan və Xudafərin körpüsünə qədər böyük bir ərazini əhatə etmişdi və bu ərazidə yaranan xanlıq biri də
Gəncə xanlığı ilə yanaşı Qarabağ xanlığı olmuşdu. Pənahəli xan belə bir ərazidə xanlıq yaratmağa nail olmuşdu və dərhal da Nadir Şahın dövründə buradan sürgün edilən el obasını Gürcüstana, Xorasana və digər yerlərə göndərilmiş adamları geriyə qaytardı və burada güclü bir xanlıq yaratmağa nail oldu. Bu xanlığın Ağdam cəmaatı üçün həm də onun müqəddəsliyi ondadır ki, Qarabağ xanlığının əsasını qoyan Sarıcalı tayfasından olan Pənahəli xan əslən də məhz Ağdamdan idi. Təsadüfi deyilidir ki, Pənahəli xan özü hələ vəfat etməmişdən qabaq vəsiyyət etmişdi ki, onu halal torpağı olan məhz bu ərazidə, indi biz əyləşdiyimiz bax bu torpaqda dəfn eləsinlər. Bunun başqa bir səbəbi də ondan bağlı idi ki, Pənahəli xanın vaxtı ilə atası İbrahim Xəlil ağanın da qəbri burada idi. Onların evi də burada olmuşdu və çox zamanda haqlı olaraq buranı bəzən də saray kimi deyə qiymətləndirirlər. Eyni zamanda onların bu halal mülkündə həm Pənahəli xan, həm də sonra onun övladları, nəvələri də bu torpaqda dəfn olmuşdu. İş burasındadır ki, sonraki dövrdə həm İbrahim Xəlil xan, həm də Mehdiqulu xan bu ərazidə böyük abadlıq işləri aparmışdılar və xüsusilə böyük xeyriyyə işlərinə məşğul olmuşdu. Onlar bu ərazidə buzxana salmışdılar. Həmin buzxanadan yay aylarında əkin biçinlə ətraf ərazidə və yaxında olan adamlar, hətta Qarabağnamələrdə yazır ki, 1000 taya qədər buz aparmışdılar. Eyni zamanda buradan dağa gedərkən qoyun sürüsünü aparan adamlar, suyan, ciyəri yanan adamlar, bəzən də qonaq olub yay aylarında xüsusilə haqq dünyasına qovuşmuş adamları öz ölkələrinə gedənə qədər onun ətrafına buz qoyulmuşdu. Bəzən də bu ətraf ərazilərdən xəstə insanlar, bəzən həkim ona bu yayın günü buz deyirdi və buradan adamlara demək olar ki, pulsuz olaraq buz paylayırdılar. Ən maraqlı cəhətlərdən biri bu ərazidə həm də onlar ehsan bağı deyilən bir bağ salmışdılar Mehdiqulu xan dövründə və bu bağdan keçib gedən adamlar, xüsusilə elat adamlar keçərkən dönüb istədikləri qədər meyvə yiyə bilərdilər. Bu cəhətdən də deyim ki, imarət həm o dövrdə, həm də sonralar Ağdam cəmaatı üçün müqəddəs yerlərdən biri idi. Doğrudur, Sovet dövləti o ideologiyaya uyğun olaraq buranı insanların bəy xan olduqlarına görə yaddan çıxarmağa çalışsalar da, amma buna nail olmamışlar. Çox gözəl bir iş görmüşdülər ki, vaxtı ilə SSR çempionatında belə oynayan Ağdamın Qarabağ futbol komandası üçün stadion da məhz bu ərazidə tikilmişdi. Bu, çox gözəl bir iş görmüşlər ona görə ki, stadiona gələn adamların bir hissəsi bu evləri görərkən istər-istəməz bu kimindir deyə soruşurdu və həmin insanlar da bundan maraqlanırdı və həm Pənahəli xan, həm də onun nəsli, nəcabəti və onların gördüyü iş barəsində məlumatlandırırdılar. Qarabağ xanlığı Azərbaycan tarixində o qədər böyük, möhtəşəm bir rol oynamışdı ki, 1783-cü ildə Rusiya İmperatoru 2. Yekaterinada ermənilərə ilk dövləti məhz burada yaratmağı düşünmüşdü və o özünün sevimlisi olan Patyomkinə sevinclə ermənilərə yer tapdım deyə bildirdikdə o haradır soruşur, o isə Qarabağ deyə söyləyir. Patyomkin soruşkaq, orada erməni yoxdur. Deyir, xeyr, əsas məsələ yeri tapmaqdır. Artıq biz ermənilərə yer tapdıq. Yəni, ermənilər bu baxımdan da məhz hələ Rusiya, Çar Rusiyası o dövrdən də ermənilərə dövləti məhz bu xanlığın ərazisində yaratmışdır. Çünki bu xanlıq həm yerləşdiyi strateji əhəmiyyətə, həm Azərbaycan dövlətçiliyinin yaranması, möhkəmlənməsindəki xidmətlərinə, həm burada yaşayan insanların dəyanəti, qorxmazlığı, cəsarəti onların diqqətini cəlb eləmişdi və deyim ki, Sovet dövründə də əslində xanlıq dövründən o insanların xarakterinə, dünya görüşünə hopmuş olan bu əxlaqi keyfiyyətlər insanlarda qalmışdı. Ona görə də mən də Ağdama gəlməyi nə zaman düşünəndə həmişə arzu edirdim ki, Ağdam məscidi, imarəti də hökmən ziyarət edeyim və
bizim uşaqlıq xatirələrimiz həm də burayla bağlıdır. Çünki biz o illərdə həm rayon birinciliyi, kəndlər arasında rayon birinciliyi keçirilərkən burada 60-cı illərin ikinci yarısında futbol oynamışıq. O cümlədən də burada yenicə yaranan Ağdam futbol komandasının əvəzici heyətinə də cəlb eləmək üçün burada məşqlər eləyirdik. Lakin sonraki dövrdə artıq mən yolumu başqa yerə saldığıma görə Ağdam futbol komandası, Qarabağ futbol komandasında oynaya bilmədim. Eyni zamanda Ağdamda ən möhtəşəm tədbirlər, məhsul bayramları, Xarı Bülbül festivalı ilk dəfə məhz burada keçirilmişdi və ona görə də bu yer həm də adamların o mədəniyyətinin formalaşdığı, onun mədəni qabiliyyətinin üzə çıxarıldığı yeridir və həm də sizə deyim ki, təkcə Ağdam yox, bütün Azərbaycanda və ümumi ittifaq miqyasında belə festivalların mərkəzi olan bir tarixi ərazidə əyləşmişik. Ona görə də bu əlbəttə bizim üçün çox əhəmiyyətli bir yerdir və inanırıq ki, bir zaman bizim dövlətimiz imarəti vəhşi ermənilər tərəfindən faktiki olaraq dağıdılmaq təhlükəsi ilə üz-üzə qalan Pənahəli xanın və onun övladlarının qəbirlərini tamamilə onların özlərinə layiq şəkildə bərpa edəcəkdir. Eyni zamanda bu yer mənə inanıram ki, təkcə Ağdamlıların yox, erməni vəhşiliyini görmək istəyən həm buraya gələn turistlərin, həm də bütövlükdə Azərbaycan sevərlərin, tarix sevərlərin hamısının gəlib baş çəkməyə çalışacaqları bir yerdir. Bora müəllim, çox təşəkkür edirik ki, bugün Ağdam səfərimizdə yanımızda olduz və çox qiymətli tarixi faktları bizimlə bölüşdünüz. Nəzərinizə çatdıraq ki, Ağdama səfər etdik və burada hörmətli tarixçimiz bizə Ağdamın tarixi məbədləri, tarixi yerləri haqqında ətraflı məlumat verdi və qeyd edək ki, elə hazırda da Pənahəli xanın sarayının qarşısındayıq. Tezliklə həm Qarabağın ümumilikdə və Ağdamın bərpası proseslərindən yeni xəbərləri sizə çatdırmaq ümidi ilə.